Birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bu gün əlim yanlı şəkildə boş evlərin qiymətinə yaşanmış ev. İndi hal-hazırda yaşayış yoxdur. Evdə sadəcə səliqəyə ehtiyac var, hörmətli izləyicilərimiz. Yəni evdə uzun müddətli yaşayış olmadığına görə səliqəsizdir biraz. 2 kondisioneri var. Üzr istəyirəm. Gördüyünüz əşyaların içində, yəni təqdimat zamanı görsənən əşyaların içindən bir tək kompüter, bir də ki soyuducu götürülə bilər. Soyuducu sual altındadır, ola bilsin qalsın da qiymətin içində. Qonaq otağından təqdimata başlamışdım. Qonaq otağının kondisioneri var. İstilənmə kombidir, kombidə işləş vəziyyətdədir. Yəni elektronika hər birisi işləş vəziyyətdədir. Burada yerləşir yataq otağından birincisi. Bu otağın da kondisioneri var, o da qalacaq. Bu otaqdan bir tək kompüter götürüləcək. Bura növbəti yataq otağıdır. Gördüyünüz kimi krafatına kimi, qarderobuna kimi hər birisi var. Burada yerləşir sanitar qovşaq, tam təchizat və mətbəx. Mətbəxdə gördüm paltar yuyan da, soyuducu da var. Paltar yuyan qalacaq. Soyuducu dediyim kimi sual altındadır. Yəni götürülə də bilər, qala da bilər qiymətin içində. Gözəl bir evdir. Həyətyanı sahəsini də göstərim. 62 min manata kupçalı ev. Evin də torpağında kupçası var. Baxın, həyətində çardağına kimi yığılıb. Kombisi atdenli, bütün nitqası atden, hər birisi göstəriş çərçivəyə də salınıb. Həyətyanı sahəsinə maşın daxil olur. Həyətin çardağına kimi mövcuddur. Həyətdə su sayğacı əlavə olaraq qaz peçi də qoyulub ki, həyətdə iyili yeməkləri bişirmək üçün. Bütün kommunallar var, sayğaclar var, mərkəzi kanalizasiya sistemidir. Gözəl qiymətə təklif olunur. 62 min start qiymətli Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttinə cəmi 200 metr məsafədə 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.